Devam edirik. Devam edəcək İlviyə oldu da xanımın adı. Qoşulacaq birazdan. Amma burada biz ötən gün Xədicənin törətdiyi qəza ilə bağlı Tofiq bəy burada oldu. Mərhumənin adı Xumarə. Ay dostlar, Xumarənin bir istilən məsələsi oldu burada. Allah rəhmət eləsin, bir daha deyirik. 3 ayın, cəmi 3 ayın gəlinliyidir. Dünən studiyamızda xatırlatma verib vaxt itirməyək. Bu qız, gül kimi qız dünyasını dəyişdi. Dünən böyük bir mübahisələr oldu, dünən böyük bir açıqlamalar oldu. Qurban bəyin bir daha mən adını çəkirəm. Qurban bəy, Qulu bəyin qardaşıdır. Bir axsaqqallıq elədi, yığdı etirə. Dedi ki, mən Quluya deyirəm ki, Qulu, rəhmətli anamın, atamın adından deyirəm ki, bağışla bu kişini. O qız tək sənin qızın deyil, bizim də qızımız idi, dedi. Bax, mən onda həqiqətən də dedim ki, hələ də axsaqqal sözləri var. Amma əvvəldən də dedik ki, mütləq bir qan pul deyilən bir şey var. Bu olmalıdır. Laf o bağışlasa da, istəyir-istəmədi, biz istəyirik. Yəni, biz deyirik deyəndə, yəni Qulu bəyin yerində deyirik. Yəni, biz onu dəfələrlə burada eləmişik. Və dəfələrlə də bu söhbətlər olub. Misal çəkdim dünən biz Quba məsələsini, Zərdab məsələsini unutmuşdum, onu da çəkdim. Sabirabad, Cəllabad məsələləri çox olub burada. Və mən dedim ki, başqalarının söhbətlərinə getməyin. Yəni, başqaları sizə nə deyər, boş verin. Həyatdır, 2 günlük dünyada biz bilmirik, heç oradan kimin axırı necə olacaq, məcbur olacaq. Və burada mikrofonu verin hələli zəhmət olması Tofiq bəyə. Tofiq bəylə də biraz əvvəl söhbətlərimiz oldu, dörtlükdə, üçlükdə söhbətlər oldu. Aytan xanıma da bir daha təşəkkür, Zülfiyə xanım da məlumatlıdır. Hamımız məlumatlıyıq bu mövzudan. Yəni, bu ölüm işi ilə, yəni Xədicə də nişanlıdır, 19 yaşı var. Onun tutulmağı rəhmətliyi diritməyəcək. Mərhuməni təbii ki, diritməyəcək. Bilərəkdən, əksinə, bəli, onun ruhu narahat olacaqdır. Və bilərəkdən olmayan bir hadisədir. 3 ayın gəlini, cəmi 3 ayın gəlini, təbii ki, onun da ömrü yarımçıq qaldı. Bari Xədicənin həyatı yarımçıq olmasın deyirik. Bari Xədicə bundan sonra, onsuz da o əminəm ki, vicdan əzabı çəkir. Yəni, o uşaqdır. 19 yaşı var. Adi biz, şəxsən, məndə bir kiçik qəzə olmuşdu. İnanın, 10 gündən çox mən avtomobil idarə edə bilmədim. O səs, düz deyib, şükürlər olsun, bir ölüm hadisəsi olmadı, bir itim olmadı. Amma yüngülvari bir qəza, onunla görə mən 10 gün avtomobil də idarə edəndən sonra o səs aqın mənim, mənim beynimdə idi. O çıxmırdı başımdan və bir təhər biz söhbətlər eləyə-eləyə mən onu yenidən avtomobil idarə etməyə başladım. Tofiq bəy, bir daha sizə təşəkkür edirik. Qulu bəy, bir daha sizə təşəkkür edirik. Dünən bağışladı sizi, Qulu bəy. Yaxın tutaq mikrofonu. Deyə, icazı verir, qoy mən kəlbə danışım. Qulu bəyim dünənləri böyük qardaşı, elə mənim də böyük qardaşı bura studiya birbaşa zəng elədi. Qulu bəydən xaiş elədi, atasının, anasının adından. Mən əvvəlcə Qulu bəyim qarşısında baş əyirəm. Qurban bəyim, Qulu bəyim. Qurban bəyin qarşısında baş əyirəm. Ona öz dərin minnətdarlığımı biləm ki, efirə qoşuldu. O, öz qardaşına öz öyüd nəsiyyətim verdi. Qardaşı da dünənləri burada durdu, görüşdü, öpüşdü. Mən ona da dərin minnətdarlığımı bildirirəm. Onun qarşısında baş əyirəm. Qulu bəy, qalxın ayağa istəyirsiniz sizdə, bir rahat çəksinlər. Ki, dünənləri o, öz kişiliyin yerini getirdi. Mən nəvəmlə danışdı telefonda. Doğrudan mı? Xədicə ilə, bəli, bəli, mənim yanımda, mənim yanımda. Bir daha təşəkkür edirəm, valla. O, mənim nəvəmə dedi, qızım dedi, mən razı olmaram heç vaxt ki, sən bədbaxt olasan. Bax, mənim bu Qulu qardaşım onu dedi. Mən indi yenə də bir daha Azərbaycan xalqın qarşısında ondan üzr istəyirəm, onun qarşısında baş əyirəm, o öz kişiliyin yerini yetirdi. O necə demişdi, mən kişiyəm, kişi oğluyam, mən bəy nəsliyəm. Mən kişi kimi hərəkət edəcəm. Bəli, o bu sözü dedi, özlə dedi ki, sözünün də üstündə durdu. Can, can, can. Valla, çox ağırdır. Əslində, bu mənzərəni görmək də o qədər asa. Əyləşin, əyləşin, bu mənzərəni görmək də ağırdır, valla. Ağırdır, həmişə sənin bir sözün var. Biz burada qızım, sənə deyirəm, gəlinim eşidir. Azərbaycanda bu birinci hal deyil ki, bütün bu xalqımıza, sevimli tamaşaçılarımıza xitabən deyirik ki, bu nümunədir, bu etalondur. Bəzən elə bilirlər ki, onu bağışlayanda sağ ol deyib qızı buraxacaqlar. Yox, fərq nədir?
Məntəqə tipli cəza növü aşağı olur da, qız evində gəlib yata bilir. Onsuz da ona bir 5 il, 4 il cəza verirlər. Amma bağışlamasa... O bağışlamasa qapalılar, 5 il, 1 ay oldu gerək edə. O da heç kimin Allah balasını nə öldürməsin, nə ora salmasın. Amma bunun adı üstündədir ehtiyatsızlıqdan törədilən cinayət. Biz ehtiyatsızlıq deyəndə Azərbaycan hətta hüquq cəmiyyəsində avtoavariya gözümüzə gəlir. Rusiyada bir qadın öz şubasını sərəndə, düşmüşdü hatta bir uşağın başına ölmüşdü. Buna 10 il iş verək. Bir dəqiqə bağışla müəllim. Buyurun. Qulu bəy. Bir dəqiqə bağışla müəllim. Təşəkkür olun. Bilirsiniz, mən hər birinizin qabağınıza başa girəm, hörmətlə yanaşıram sizin hər bir müəllim şeyərdə nətər tövsənizə. Ancaq siz mən çəkdiyim ağrıları çəksəz, onda siz bilərsiniz nə danışırsınız. Mən qardaşım dünən efirə qoşulmasaydım, mənim bunu bağışlamazdım. Mənim ailəm 35 il, 35 il bir dənə gənc, bir dənə oğlanın ömridir. 35 illik ailəm bir dəqiqənin içində, bir dəqiqənin içində məhv olub. Məhv olub. Yoldaşım ağır xəstədir. Uşağımın bir zindandadır, bir məzardadır. Təsəvvür edə bilirsiniz? Nə çəkirəm mən? Nə danışırsınız? Yox, nə danışırsınız? Dərdizi bölüşürük. Mən bunu bağışlayıram. Mən bunu bağışlayıram. Allah xatirəsiz. Qulu bəy, doğma məlum başqa söz demədi axı. Dərdizə şərik ki. Mən qardaşımın fürsətdən istifadə eləyib, fürsətdən istifadə eləyib. Qardaş, böyüklük elədiniz, nə deyirəm bağışlayalım? Deyirsiniz, böyüklük elədiniz. Mən qardaşımı fürsətdən istifadə eləyib qardaşımı. Deyirəm ki, qardaşım çox sağ ol, cənab. Mənim həmin uşağımın, göstərdiyiniz uşağımın həmin nişanını qəbul eləyib o, nişanın. Həm də son məzərə qardaşım qoyub. Ona görə mən qardaşımla kesmədim. Biz də salamlayırıq. Allah qardaşı da canı sağ eləsin. Sənin də obala hamımızındır. Dərdimə də şərikəm. Bilin və yerinə satın. Mən sizin hər birinizə... Deyirəm, sən bağışladın ki, xanım türmələrdə çürümədi. Da pis söz dedim mən. Mən kişi attım, atmışam ilk önündən. İlk önündən. Ya biz yanlış anladın, ey Qulu bəy. Bu kişi sizin, sizə görə deyir, təşəkkür edirəm ki... Qoymadınız Xədicə, 19 yaşlı qız həbs olunsun. Qəti surətdə, qəti surətdə. Alana məyə olub, biz ömürlük damğa vurulub bizə, biz əzabımızı çəkəcək. Bunlar Allah heç qismət eləməsin ki, gelsin, nəsə əziyyət çəksin eləsin. O Allahın yazısı qismətidir, bizim taliyyəmizə belə yazılır. O cümləni deyiriksə təbii ki ancaq ki və ancaq bilin və acaq olun ki, mən heç kəsdən qorxmadan deyirəm, heç nədən çəkinmədən. Mən Şamaxlı balasıyam, nəslim köküm var, nəslim var. Bəli. İki nəslin nümayəndəsiyəm. Bir Abbasəli Şikarovun, bir də Hüseynovlardanam. Qorxacaq bir yerim yoxdur, çəkiləcək bir yerim yoxdur. Nə də ki, təzminata ehtiyacım yoxdur. Mən bunu işıqlandırmaqda da niyə görə işıqlandırıram ki? Deməyək də, Qulu bəy, ay Qulu bəy. Bunlar. Qulu bəy. Mən şişim attım. Qulu bəy, mənə işləyirsiniz. Qulu bəy, mən buradayam. Mən buradayam. Şiş kimi addım attım. Bəs salam da, qurtardı da söhbətdə. Sən sağ ol, Qurban bəyə mən bir daha sağ ol deyirəm. Eşq olsun. Hər birinizə qurban olum, sağ olun. Dünən gördüm, çox sağ ol. Sağ ol, qardaşım sənin. Sən bizim qardaşımızsan, böyük qardaşımızsan. Estağfurullah sizin yanınıza. Dünən gördüm. Sağ olun, çox sağ olun, çox var olun. Dünən mən gördüm mü nələr dedim sizin cəmaat haqqında? Gördüm mü nöqtəsini? Yəni həqiqəti dedim mi? Və həqiqəti dedim ki, mən sizin cəmaatı çox gözəl tanıyıram. Mən də sənə böyük hörmətlə yanaşıram. Bir rüşvə də sonra böyük rəhbərliyinizə də böyük hörmətlə yanaşıram. Bu xanıma da dərin minnətdaram ki, səhər-səhər məni durğuzub gətirib ki, gəlicinəm bura, belə bir şeylər. Mən hər birinizin qabağınıza başa girəm, mənə göstərdiyiniz hörmətə görə, mənə göstərdiyiniz yola görə, sağ olun, var olun, Allah sizdən razı olsun. İndi buradan gedirsiniz. Bilmədən danışmağa mən yol vermərəm. Ay, valla o mənada demək, heç kəsəndə qorxmayın. Eyv yox, Loğman müəllim. Yox, yox, demədi, valla desəm mən... Mikrofona. Dərdimə şəriki, böyüklük elədi, sən adam onu eləməz. Palto düşdü, uşaq öldü, arvadı tutturdular. O niyyət adam öldürmək deyildi ki, onu Rus eləməz, bizim millət o böyüklüyü elər. Bəli. Mən bunu deyirəm, sən deyirsən ki... Aydındır, indi buradan inşallah gedirsiniz Nətərüsə və Aytən xanım da girər sizinlə, burada elə spesin yaxınlığı. Qan pulu şəriətdə də var. Bəli, var. Azərbaycan qanunvericiliyində də var. Şəriətdə mən soruşmuşdum Hacı Rəhimdən. Ailə başçısına 5 dəvədir, hamilə qadına 3 dəvədir, bunun qiymət dəyəri də var ha, yəni. İndi bizim dəvəmiz yoxdur. Dəvə yöndə Jiguli var, BMW var.
Ya onun, beğenir, avtomobil demeyelim. Onun değeri de, onun değeridir. Dəvə də yoxumuzdur. Normal bir şeydir. Esas odur ki, yenə də deyirik, buradan salamlayıram Xədicəni. Valla, mən indi onu görməmişim, ama Allah'ın dostu bildirəm ki, o da neler çəkir. Dəfələrlə şahid olmuşuq bu studiyada. Son hadisələrdən biri, məsələn, Bərdə hadisəsi. Səhlənkəf, məsələn, biz olub Bərdə, yenə də deyirəm, Zərdab məsələsində niyə daha çox üstünə düşdük? Adamlar yasa belə gəlməyiblər, öləndə belə məsələn gəlməyiblər, üzr istəməkdir, etiraf edirlər canlı yayında ki, biz o yolu bilmədik. Amma bunlar gəliblər, yasada iştirak ediblər. Dəfələrlə Tofiq bəy dedi ki, qardaşı bizi qarşılayırdı və imkan vermirdi ki, Gəncədə bir iş tapsınmısınız mənə? Onun növbəti məhkəməsi gedir. İndi bugün də saat 5-i. O da Bərdədir, ha yer gəlir. Bərdədir. Demək, cavan bir oğlanı yıxıb üstündən keçib öldürüblər. Ölənin anasını söylürlər zalda, təhqir edirlər. Gedib şahidləri qorxudurlar ki, məhkəməyə getməyin. Bir kəlmə insan gələr, bir üzr istər, anadır da, ana ürəyin heç kim bilə bilməz. 5 dəqiqənin içində zalda çıxar, deyər, mən bağışladım səni, bala. Deyə bilər də, amma bunu təhqir edirlər, söylürlər, şahidlərə təzik edirlər. Yəni, bax, indi onu da nəticəsi... Onu detallarını deyəcəyik, tələsməyin. Bir daha sizin hər ikinizə təşəkkür edirik. Aytan xanım, indi nətər çalışır, hələ ki, fəaliyyət göstərir burada. Bəlkə bir işləyirlər 5 əvvəl, yəni bir 10 dəqiqəli işdir. Siz bir yerdə gedin ki, bu məsələ Qulu bəylə həm də olan ikisinin bir görüşü də olacaq, tamam mı? Çox xarş edəm. Elə sənədi sonra götürüb gələ də bilərsiniz bura. Əsas onu sənədin şəkilini çəksəcək bəsdir, çox incitməyək. Qoy cəmaatımız, bu efir mütləq sənəddir. Bu bağışlanmaq söhbəti var, üstə gəl bu efirdə ana bilməzlər, üstə gəl otağımızda da, bəli.